xoş gördük. Keçənlərdə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin keçmiş rəhbəri, hazırda Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini, Azərbaycanda qumarxana biznesini idarə edən Cavid Qurbanovun sessiyasını təqdim etdim. Orada söyüşlər də söylürdü. İlham Əliyevə mi, kimə mi bilmirəm. Özünüz nəticə çıxarın. Eləcə də İlham Əliyevin ətrafındakılar tərəfindən güya aldadıldığı da Cavid Qurbanovun dilindən etiraf edilirdi. Bilmirəm bu videodan sonra Cavidin başına nə gəldi, amma indi sizə Cavid Qurbanovun Akkordun keçmiş rəhbəri İlqar Hacıyevlə danışığının ikinci sessiyasını təqdim edirəm. Burada isə İlham Əliyevə ötürülən pullar iş adamlarının İlham Əliyevə bizneslərini təhvil vermələri vəsailləri danışılır. Xahiş edirəm, videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən və İlham Əliyevin oğurluqlarından, ikiyüzlülüyündən, ətrafındakı qul beçələrinin də şərəfsizliklərindən vaxtında xəbərdar olasınız. İzləyin. Hər tərəf, nə varsa, şirkətdə nə varsa, Akkordun adında nə varsa, hamısı... Neçə faizim oldu? 24,5 saxlayıblar. 24,5 saxlayıblar. İlk 50 idi. Niyə indi 24,5 saxlayıblar? Dedilər, böyün adına dedilər, dedim boşdur. Dedilər, sən yarımən verməliyik, dedim boşdur. Yəni, böyə, hər şeyimiz qurma. Bak, böyük əgər varsa, böyük niyə onu da deyək ki, bura iş verməli var? Çünki bak, bunlar belə tərbiyyəsiz deyil deyirlər. Böyük bir dəfə ərmüzü işi vermiş diyorlar axı. Hə. Sənə ki, buradan Samirə verir, sən oraya pul verirsən canım olur. Hə. Başqa işləri götürürlər, başqa şeydən nədir, kommunikasiya, kanalizasiya işləri. Üçün nə, amma deyir ki, mən deyirəm ki, mən... Çünki neçə ildir, gənclik körpüsü neçə ildir? Hə. Neçə ildir, bu işdən də, hər şey yaxşı, qabaq. Samir ili baba yoxdur Allah'a buradadır. Biz Samir ilə kimi de dirəndik ki, bir qarşımasın. Allah onu qalmı təhəllib. Korona baxmıyor, Samir o deyir, Allah ki, yoxdur da bura, deyir. Samirin səndən qoğumluğu yox, əqrəbası yox, tanımır, eləmir. Elə sizinlə bir vaxtda danış olmuşum. Bir yerdir tanım. Bir yerdir, amma Samirin burada məsələn Allah'ın var, adamın, Allah var adam başında. Deyir ki, şeydir. Nədə onun adı? Uşaq burada kofi içində bu sözü deyilir.